Bəs Bakıda olan separatçılarla bağlı, demək, erməni cəmiyyətindəki düşüncələr necədir? Cəmiyyət, ermənilər, o separatçıları başda Vartanyan, Arayik Harutyunyan, Kadiqukasyan, Bakosakyan olmaq şərti ilə və digərləri də burada həbs edilir. Onlarla bağlı nə düşünür? Onların azadlığa çıxmasını istəyirlərmi? Cəmiyyətin ümumi əhvalı necədir, Natali? Ermənistanda yaşayanların bir hissəsi buna çox pis baxırlar ki, Bakıda həbsxanada ermənilər var. Amma biz və mən fikirdə olanlar bu düşüncədəyik ki, onların Bakıda həbsxanada olması qanunidir və onlara Robert Koçaryan və digərlərini də daxil etmək lazımdır. Mənim fikrimcə Robert Koçaryan və Serj Sarkisyan nəinki erməni xalqının düşmənidirlər, hətta Azərbaycan xalqının da düşməni hesab onlar erməni xalqını aldadıblar ki, Qarabağ Ermənistandır, Azərbaycan xalqını da aldadıblar ki, Qarabağ Azərbaycandır və bunun nəticəsində münaqişə dərinləşib və bizim övladlarımız boş yerə qurban gediblər. Sonunda bütün dünya Qarabağı Azərbaycanın tərkibində tanıdı, amma buna qədər xeyli insan tələf oldu. Sevinç xanım əgər izin versə, mən bir xahişlə Azərbaycan xalqına müraciət eləmək istəyirəm. Buyursun təbii, buyursun, xahişini eşidirik. Mən bir jurnalist, bir erməni ana kimi sizə müraciət etmək istəyirəm. Mən xahiş eləyirəm ki, Robert Koçaryan və Serj Sarkisyanın Azərbaycanlı kökənli olması ilə bağlı məlumatlarınız varsa, onların doğulduğu yer və xahiş eləyirəm ki, onların yaşadığı yerlə bağlı yəni yeni məlumatlar varsa mənə Facebook səhifəmdə Natalia Aleksanyan səhifəsinə göndərəsiniz. Bunu ona görə istəyirəm ki, mən dəqiq bilmək istəyirəm onların yəni Azərbaycan xalqına və erməni xalqına qarşı işlədikləri cinayətləri ortaya qoyum. Biz bununla sübut eləyəcəyik ki, onlar nəinki erməni xalqının, hətta Azərbaycan xalqının da düşmənidirlər.